Salam aleyküm. Axmaq ermənilər bu şəkli paylaşıb, güya ki Azərbaycan ordusu belə bir ziyanlıq çəkir deyə paylaşıblar. Bizim bir Azərbaycanlımız da onun yanlış olduğunu onlara sübut eləmək üçün belə bir video atıb onlara. Öz her bir hisselerinde yangındı. Bu yakın ki bizim Müdafiye Nazirliğimiz paylaştı. Hərbi maşınlar sırasını bombaladıkları yerdi. Hem videodan da bir parça bile yükümün. Bu videonu Azərbaycan Müdafiye Nazirliği paylaşır. Tovuz rayonunda ermənilərin təxribatından sonra ceza vermək üçün belə bir əməliyyat keçirilib. Ermənilərin hərbi maşınları dağıdılıb. Hərbi postları vurulub və erməni qaçır. Bu həmin bazadır. Bu həmin Şamlıqdır. Bu həmin binadır. Və bu da dağların yanan avtomobilidir. Bu gözəl mənzərliyə dəfələrlə baxmaq adama xoş gəlir. Və bundan sonrakini də nə baş verdiyinə baxaq. Və bundan sonra da belə bir mənzərə tamaşa edirik. Bilirsiniz, mənə maraqlı gəldi. Bizim Azərbaycan ordumuz çox ürəyi yumuşaqdır. Ordunu bir dəfə gördün, qəşəkcə yanır Noruz ocağı kimi. Bir sürü erməni yığışıb. Nə gözləyirsən? Niyə gözləyirsən? Bir dənə də vur, qoy Ermənistan aylarla matəm çəksinlər. Qoy bir də qələt eləsinlər, sərhədimizə yaxın gəlsinlər də. Niyə bu taktikanı işlətmirik görəsən? Niyə ermənilərə bu qədər güzəşt edirik görəsən?